Özür dilerim beni zahmet olmasa. Adım Pervin, benim bir yaşım var. Adım Rani Sakiniyem, Bakıda yaşayıram. Bakıda harada yaşayırsınız? Nərimanovda. Nərimanovda. Kanala müraciət eləmişsiniz. Sizin probleminiz nəylə bağlıydı zahmet olmasa? Skoliyoz xəstəsiyəm. 25-22 ildir. Bakıda əməliyyat olmuşam. Onurumdan dəmir kırılıb. Səhv əməliyyat mısınız? Səhv əməliyyat olunub. Çox incidir mənə. Türkiyədə əməliyyat olunmalıyam. 100 min dolar. İmkanımız yoxdur. Yəni, sənədləriniz gedəndən sonra sizə bildirdilər ki, 100 min dolar var. 100 min dolar dedilər. Bunun Bakıda müalicəsi yox. Xeyri yoxdur. Yalnız ölkə xaricində. Bəli. Yaxşı, bəs burada kimə səs istəmişsiniz? Yəni... İmkanı olanlardan. Kimin köməyi... Kömək eləsin mənə. Ağrılarım çoxdur. Ağız bildirir ki, gecələr yata bilmirsiniz. Yata bilmirəm. Dəmir qırılıb, sümüyümə dəyər ağrıyır. Ağrı kəsicilər də sizə təsir etmir. Müvəqqətidir. Siz artıq 21 ildə, yəni ki, belə vəziyyətdə yaşayırsınız. Gəzməkdə zaten çətinlik çəkirsiniz. Çox gəzə bilmirəm. Nəfəsim çatmır onda.